Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2021-ci ilin yanvar-noyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 724,1 manat olub, OXAZ-ın Dövlət Statistika Komitəsindən əldə etdiyi məlumata əsasən. Orta aylıq əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 2,9% artıb. Bildirilib ki, iqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, informasiya və rabitə, eləcə də nəqliyyat və anbar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. 2021-ci il dekabrın 1-i vəziyyətini ölkə iqtisadiyyatında muzla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 20,4 min nəfər və ya 1,2% artaraq 1,704,9 min nəfər olub. Onlardan 905,7 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 799,2 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib.